Salam əziz dostlar, yenə sizinlə fikrimi bölüşmək istəyirəm. Belə bir xəbər eşitdim ki, Dövlət İmtahan Mərkəzi Məleykə Abbaszadə koronavirusa yoluxan gənclərimizi, abituriyentləri təkrar imtahanlara buraxmamaq qərarına gəliblər. Bu qərar olduqca qəddar qərardır. Üstəlik də insan haqlarına zidd olan bir qərardır. Pandemiya ümumdünya bir bəladır. Üstəlik də force major halıdır. Koronavirusa yoluxan gənclərimizin təqsiri varmı? Onlar il boyu bu imtihanlara hazırlanırlar. Siz qaranlıq tunelin sonunda onlara işıq göstərməkdənsə, gənclərimizin yolunu kəsirsiniz. Dövlət İmtihan Mərkəzi konslager deyil. Bu qurum gənclərimiz üçün hizmətə yaranır. Üstəlik də bizim təhsil haqqımız konstitusiyamızda yazılır. Və bu haqqı bizdən nəinki siz, hörmətli Məleykə Abbaszadə, heç kim ala bilməz. Düşünürəm ki, bu gənclər üçün, koronavirusa yoluxan gənclər üçün mütləq təkrar imtihanlar keçirilməlidir. Əziz dostlar, fikrimlə razısınızsa, siz də kommentlərdə fikirlərinizi bildirin. YouTube kanalıma abunə olun. Təşəkkürlər. Tanrı sizi qorusun.